İstanbul'un İstiqlal küçəsində terror aktı törətməkdə şübhəli bilinən Suriyalı Əhləm Əlbəşirin qaldığı evdə axtarış aparılıb. PKK üzvü olan Əlbəşirin evində aparılan axtarış zamanı 3800 Amerika Birləşmiş Ştatları dolları, 5000 avro, 10 min lirə və xeyli sayda qızıl zinət əşyaları aşkar olunub. İstintak zamanı həm də məlum olub ki, Əhləm Əlbəşir İstanbul'a bir nəfərlə gəlib. Həmin şəxs Suriyalı qadına 1 kilogram partlayıcı verərək İstiqlal küçəsinə göndərib. Onun Türkiyənin hər yerində axtarışları davam edir. Xatırladaq ki, noyabrın 13-ü İstanbul'da baş verən partlayışda 6 nəfər ölüb, 81 nəfər yaralanıb. Reanimasiyada olan 5 yaralıdan ikisinin vəziyyəti ağırdır. 24 nəfərin müalicəsi isə davam etdirilir.